Cahangir Şirgəşt oğlu Cahangirov 20 iyun 1921-ci ildə Balaxanlıda anadan olub. Asif Zeynallı adına Bakı Musiqi Məktəbində Azərbaycan Dövlət Konservatoriyasında təhsil alıb. Cahangir Cahangirovun xor sahəsindəki yaradıcılığı əsası Üzeyir bəy tərəfindən qoyulan Azərbaycan xor sənətində zirvə sayılır. 1949-cu ildə başlayaraq bəstəkar Azərbaycan radiosunun nəzdində yaradılan xora rəhbərlik edərək 15 ildən artıq bu kollektivdə işləyib. Müəllifin yazdığı mahnıların çoxu ilk dəfə həmin kollektivin ifasında səslənib. Azərbaycan Dövlət Filarmoniyası nəzdindəki mahnı və rəqs ansamblının bədii rəhbəri vəzifəsində çalışıb. Cahangir Cahangirovun böyük həcmli, mürəkkəb formalı, görkəmli əsərləri ilə yanaşı musiqi xəzinəmizi zənginləşdirən çoxlu mahnıları da vardır. Onun mahnıları asanlıqla ürəklərə yol tapır. Müasirlik dövrünün tələbi ilə ayaqlaşma Cahangir sənətinin başlıca məziyyətidir. Məhz bunun üçündür ki, Cahangirovun mahnıları müasirlərimizin ürək çırpıntılarını, xoş arzusunu, istəyini ifadə edir, adamları qurmağa, yaratmağa səsləyir. Cahangir Cahangirov çoxlu lirik mahnıların da müəllifidir. Mübaliğəsiz demək olar ki, bəstəkarın hər tərəfli istedadını üzə çıxaran bu janr ona daha çox müvəffəqiyyət gətirmişdir. Onun Ana, Ailə Gecələr, Bakı, Dan Ulduzu, Bir Də Mən, Ay Qız, Ala Göz və s. mahnıları dillər əzbəridir. Cahangir Cahangirov Azad və Xanəndənin Taleyi adlı iki operanın müəllifidir. Hər iki əsərdə Cahangirov musiqi klassikamızın korifeyi Üzeyir Hacıbəyovun sənət ənənələrini davam etdirmişdir. Cahangir Cahangirovun bəzi gözəl mahnıları məhz teatr tamaşalarından, ekrandan ayrılaraq xalq arasında yayılmışdır. Bu mənada Yenilməz Batalyon filmindən Teymurun mahnısını, Köroğlu filmindən Xanəndə Qızın mahnısını, Dəli Kür filmindən Anakür və Bayatılar mahnılarını yada salmaq olar. Bu mahnılarda lirik ifadə çox güclüdür. Füzuli duhası, Füzuli lirikası Cahangir Cahangirovun yaradıcılıq təxəllüyünə çox uyğundur. Məhz bunun nəticəsidir ki, bəstəkar vaxtaşırı Füzuli şeiriyyatından ilhamlanaraq ürəyə yatımlı əsərlər bəstələyib. Bu baxımdan onun Füzulinin qəzəllərinə bəstələdiyi vokal miniatürlərini qeyd etməliyik. Xüsusilə Eşitməzdim qəzəl romansı cəlb edicidir. Cahangir Cahangirov 1992-ci ilin martında vəfat edib. Məzarı Fəxri Xiyabanda yerləşir. Gözüm qaldı bu yollarda, ala göz.